Deməli, mənə bir dəfə Facebookda rəylərdə sual verdilər ki, qaqa, yəni elə bir ətir varmı ki, vurum, onun qoxusundan qızlar dalınca sürünsün. Mən də demişdim ki, var, pulun qoxusu. Nəsə o vaxtı feministlər, nə bilim, marksistlər, evangelistlər məsələyə qarşı çıxmışlar, qınamışlar. Hətta bəziləri demişlər ki, belə bir qoxu almaq mümkündür. Məsələn, onlar ki, Rojadav bu yaxınlarda açıqlayıb ki, ondan 10 pound əskinasının qoxusunu istəyiblər hazırlamağı. The Sunday Times ona belə bir sual verib, öz rəsmi səhifəsində yerləşdirir məlumatı. Bu yaxınlarda ilkin mərhələdə kağızın, ağacın və mürəkkəbin qoxusu, sonrakı mərhələdə isə insan qoxusunu xatırladacaq ki, pul da bu qoxunu özündə ehtiva edir, bu qoxunu hazırlayacaq və insanlara təqdim edəcək. Hər iş belədir, yəni Rojadav deyəndə sənə təsəvvür olur, wow olur, amma biz deyəndə qəribçiliyə salırlar.